Mahmudov Salih, Turizm ve Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində aşbazlıq ixtisası üzrə təhsil alıram. Bu ixtisasa uşaqlıqdan marağım var və təhsil almaq qərarına gəldim. Hal-hazırda dual təhsil proqramı çərçivəsində Hilton Bakı Otelində praktika keçirəm. Məktəbdə öyrəndiyimiz nəzəri dərsləri praktikada həyata keçiririk. Bu proqramın üstün cəhəti odur ki, biz praktika dərsini əvvəllərin başlayırıq və bu sənətə, bu peşəyə daha yaxşı mənimsəyirik.